İnsanlar düşünürlər ki, zaman hər şeyin dərmanıdır, zamanla hər şey düzəlir. Amma əslində zaman yox, duyğuların yaşanması, işlənməsi insana şəfa verir. Əgər həyatda çox sevdiyin bir insanı itirmisənsə və illər keçməsinə baxmayaraq onu hələ də unuda bilmirsənsə, bəlkə bunun səbəbi təkcə onu itirməyin deyil. Çünki həyatımızdan bir insan getdikdə təkcə o getmir. Onun yanında olan mən də gedir. Onun yanında olan sizin tərəfiniz də gedir. Onunla birlikdə gülən siz, onunla birlikdə söhbət edən siz, onun yanında özünü təhlükəsiz hiss edən sizi də itirmiş olursunuz. Sanki həmin insanla birlikdə həyatınızın bir parçası da sizdən ayrılır. Ona görə də yaz təkcə bir insanın yoxluğu deyil. Sanki özümüzün bir hissəsi ilə vidalaşmaqdır. Əgər həmin duyğular yaşamayıbsa, onlar zamanla öz-özünə yox olmur. Duyğuların istifadə müddəti yoxdur. Onlar bədənin və şuuraltının dərin qatlarında qalırlar. Əsl şəfa unutmaq deyil. Şəfa o duyğulara təhlükəsiz şəkildə toxunmaq, onları yaşamaq, emal etmək, qəbul etmək və sevgi ilə buraxa bilməkdir. Əgər bu sözlər sənə toxundusa, şərhlərə yaz sözünü yaz və sənə bununla bağlı bir praktika göndərim.